Əziz tamaşaçı, indi bəlkə də məndən daha tez xəbər tutursan olanlardan. Çünki ovucundakı telefon məsafəsindədir indi xəbər. Hər gün gündəm dəyişir. Niyə? Çünki indi həyat daha sürətlə, daha çaparaq davam edir. Və bu gündəmi izləmək, hər an nə baş verdiyini bilmək nə qədər qəribə səslənsə də təbii ehtiyaca çevrilir. Amma xəbərdar olmaq bəs eləmir. Gərək obyektiv yorumu da ola. Doğru təqdimat isə təbii ki bizdədir. Elə ona görə də biz işimizə davam edirik həyat kimi.